13 yaşımdan xəstə idim. Amma bilmirdim nə xəstəsi. Elə məktəbdə bilmədim nə tər olsa. Aynı azadı qırdım. Məktəbimizin direktoru dalaşdı. Oradan həkimlər gətdilər. Dedilər ki, dəlidir. Papam da deyir ki, elədirsə çıxardıram məktəbdən. Məktəbdən çıxartdılar. 9-dan sinifdən çıxdım. Səsə küyə dözə bilmirdim. Səsi dura bilmirdim. Bir də özümü sərbəst saxlayamadım. Elə bildim ki, kimsə arxadan vuracaq, kimsə səslənir mə. Quşlarımız var, quşların yanına gedirəm, elə bir içərdən səs gəlir. Elə bir çönürdüm arxaya, elə bildim ki, kimsə çağırır. Qorxurdum, dedim, amma qey yanındadır, mən quşların yanında baxım. Bax, elə olurdum, irpənirdim, dəli olurdum, nə tər olurdum, bilmirdim. Heç özümü namaz qılandan sonra namaz qılanım alışırdı. Elə bir ki, məhilə gəlirdi, namaz qılırdım, namaz qılanım alışırdı. Bir namazın üstündə göz vardı, elə qorxurdum, dəyişəşək. Sonra git gedə, hər şeyə nifrət edədim. Allah bağışlasın, hətta Qurana belə deyirlər, söymüşəm. Bakıya getmişəm, Ağdaşda bir Tahir doktor var, onun yanına getmişəm həkimə. O da elə gündə eyni dərmanı yazırdı. Amma dərmanı içirdim, yenə təsir olmurdu. Əgər nervi idisə, mə vurulmayan iynə olmurdu. Hər iynə vurulurdu, narkotik kimi iynələr idi, vurulurdu, mən yatmırdım. Yalnız mən Quranın səsinə dincəlirdim, Quranın səsində yatırdım. Bir müddətdən sonra biraz özümdə idim, qardaşım bir neçə ay, bilmirəm, nətər olmuşam, sözümü bilməmişəm, qardaşım saxlayıb, anam, qardaşım şey getməyib, anam saxlayıb, qardaşımın dostları saxlayıb məni evdə. Bir zulümdən saxlayıblar, bilməmişəm, nətər olmuşam. Sonra bir müddətdən sonra qardaşım gəldi ki, səni sağlatmaqdan ötürü anisə çıxardacağım. Anisdə elə bil ki, qardaşım dostu Xaqayını qaqa var, o deyibdir, deyib ki, sə ora çıxardaq. Mən də ora çıxdım, adıma deyilməyən söz olmadı. Orada nə tər olmuşam, heç özüm də bilmirəm. Adıma deyilməyən söz olmayıbdır. Dəli dedilər, ağıldan nə tər kəmzat, belə sözlər dedilər, göyə quduzam, ilanam, nə bilim nəyim, belə sözlər dedilər, demədikləri sözlər olmayıb. Hətta göyə mən orada sürüyüflərdə, nə harflərdə bilmirəm. Onu özüm televizorda bir dəfə gördüm, ürəyim getdi. Anəsdən bir çıxanda nə tər olmuşam, bilməmişəm. Mən gözümü, Vüsal Qaqacın bir dostu var orada, Oqdayam. Orada gözümü açdım, gördüm ki, oradayam. Qətdə çay zad verdə, çay içdi. Sonra orada bir dənə oğlan var, o çıxdı orada anəsdə Elgiz. O deyib ki, o kimsə yatıstırıbdı məni, anəsin kılı yataq otağındayım da. Göyə mən anəsdə yatmışam, amma halbuki mən anəsdə döylüydüm. Mən Vüsal Qaqanın yanındaydım. Ondan sonra Vüsal Qaqa məni nə tərlədi ki, çıxartdı. Ondan sonra mən təmiz sağalmışam. Qabaq heç nəyə inamım yox idi. İndi çox şükür, bugünkü günə hər şeyə inamım var. Namaz da qıllam. Hətta daim mənə ərəb hərfləri də öyrədir. Onu da yazıram. Ən birinci məsləhət gördüm ki, göydə Allah, yerdə də Vüsal Qaqa. Ona inansınlar. Vəssalam. Qurana inansınlar. Ən böyük şey Qurandır. Qurana inansınlar. Allah və Quran. Mən məktəb oxuduğum müddət ərzində də, orada oxuduğum müddətdə, məsəl üçün, məktəbdən çıxarılıbdır, aynacat qırılıb, edibdir, əsmələri olubdur, məktəb oxuya bilməyibdir. Yəni, direktor tərəfindən şey olub, təzən çıxarılıbdır, atamı çıxarılıbdır. Sonra mən əsrə getmişəm, əsrədən qayıdıb gələndən sonra da həmən ki, vəziyyətlər də olub eyni o qaydada, yəni, epilepsiya deyiblər, yəni, həkimləri epilepsiya adlandırıblar, yəni, görə bu, beyin qıcıqlanmasıdır, nə bilim, yəni, ürək gedir, dil qatlanırdı, belə olurdu. Bu, 23 yaşına qədər, yəni ki, belə olmuşdu. Ondan sonra, bir müddət keçəndən sonra, tamamilə bunda getcək dəyişiklər baş verir, durduq edir, qışqırırdı, qıcanırdı, kimisə vurmaq istəyirdi, boğulmaq istəyirdi, hətta öz canına qəsd eləmək istəyirdi. Bir kərə də hələ əlini kəsibdir, yəni aynaya vurub. Ondan sonra həkimlər yenə tiş qoyublar, yenə salalıb, yenə həmən ki, vəziyyətlərdə olubdur. Bu, üç ayı özü bilmir, necə olub. Həkimə də aparıb, orada ruhi xəstə adlandırıblar, dedilər, dərxanada qalmalıdır bir müddət. Gəncədə də onun kimi yenə də qoymadım, evə gətirdim, dedim, olmaz. Çünki mən bunda şübhələndiyim bir şeylər var, halbuki bu cin məsələsi var ki, yəni surələr də qoyuram, sakitləşir. Bir 10 dəqiqə qulasından sonra sakitləşir, yücə qız özünə gəlirdi. Axırda anəsə çıxdı refirə, biz də orada yenə sağ olsun, Əgiz müəllim, yəni qəbul edilər, çıxdıq, sözümüzü deyirik. Amma orada həkim yenə də epilepsiya deyib, yəni təsdiqlərdir ki, yəni epilepsiyadır. Nadir həkim dedi ki, yəni 95% belə ruh xəstəlik sağlama ehtimalı var. Biz verişdən çıxandan sonra elə bir koridora çıxdıq, biraz sakinlər biraz rahat otursunlar deyə orada verilişdə. Biz çıxdıq koridora, koridora çıxan müddətdə də Vüsal müəllimini özünü çatdırdı bizə. Gəldi efirdən qızı götürdü, dostu Oqtay var, onun evini apardı bizi Xırdalanı. Orada bu əlamətləri başladı, bu qızı ayıldı, özünə gəldi, çay içdi, çörək yedik eləyəndən sonra yenidən Quran kitabı vasitəsilə, indi o internetdə də var, YouTube-da da var, verilibdir, baxa bilərlər. Yəni orada 15-20 dəqiqə çəkir bunun ayılması. Orada danışdırır, edir, hər şeyi başa salır Quran kitabından, hər şeyi edir. Qız indi
Allahım bugünkü günlər şükür çox gözəldir, yaxşıdır. Biz sadəcə olaraq biz ora pula çıxmamışıq, məsəl üçün pul barəsində kömək istəmirik və yaxud da ərə çıxımı verir, şey çıxmamışıq, şey, yəni kimsə ərə verir, ya kimisə məsəl üçün deyək ki, kimlərsə kimi, yəni bir hansı vəziyyətdə çıxmamışıq ora. Sadəcə biz kömək üçün çıxmışdıq ora. Ki, yəni bizə belə bir adam tapın, ondan qalır özüm heç adamlarla getmişəm, sadəcə olaraq güvənim olmayıbdır, alınmayıbdır, baş tutmayıb. Mən dedim ki, mənim dalımda, məsəl üçün, bir jurnalist mi, bir dövləşçisi mi arxamıza dayansın, onu bizə versin, biz əldə eləyək. Çünki mən çox həkimlərə getmişəm, həkimlərin hamısında iğnələr vurulubdur. Mənə elə gəlir ki, bəlkə bir ana gündür, müdür, o məni yatırsa, amma onun qızı reynalimdir, amnazim iğnələrdir, bunlar yatırsırmırdı. Bir Allah-u Əkbər sözünü, o qız oyanırdı.